Bu gün saat 10.35-dən 14.30-a dəh Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Ordumuzun Kəlbəcər rayonunun yuxarı ayırım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa, saat 09:17-dən 14:48-ə dəhər Rusiya sülm əmərlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı daxələddəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Füzuli, Şuşa, Xocavənd, Tərtər və Xocalı rayonları istiqamətlərində yerləşən mövqeləri də fasilələrlə atəşə məruz qalıb. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülür məlumatı Müdafiə Nazirliyi yayib.